Allah xəngələr. Oş ayağım var. Yedi xancığı gətirib xəngələr. Bax, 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 yaxşı. İndi orada necə deyirdiniz? Deyirdi. Amma onu deyirdim də, bax, bunu belə eləyirsən. Sonra da belə eləyirsən. Qoy indi sizə göstərim də. Aynen. Bax, belə, belə, belə. İndi. Sonra da belə eləyirsən. Ay Allah. Necə gözəldir. Necə gözəldir. Aha. Buyurun. Mən telefonumu görə bilərəm. Aha. Hə. Bir də görürsüz. Hə, ay sağ ol, götürürsüz amma pis olar birdən. Ay Allah, davay başladıq. Ay Allah, nə qədər gözəldir. Mən ağrım, ay Allah. Uf. Gəl yaxşı, gəl yaxşı, gəl. Gəl yiyin. Gözəl deyil mi? Ay Allah. Dəhşət. Amma istidir. Ay Allah. Kərmə yanır, hissi vurur ocağın, nə qurudun tamı qalıb, nə yağın. Qara onun xəngəlindən qonağın, biri beşi də bama olubdur. Eşq olsun bu xəngələm, gəl. Yalçın, bax gəl, sonra sənə qalmayacağım. Yalçın, yalçın, burdan. Bir də görüm, nədir qəsdin qərəzin? Həsrət qoymaqdım o xalı mənim. Nə çəkmirsən çilləsinə kamanın, demirsən, süzüb ox ağa məni. Yaxşı toxuyursan, dər məni sənsən. Bir dadlı meyvəyəm, dər məni sənsən. Söyüx dəymənim ki, dər məni sənsən. Nazi əllərimlə ox ağa məni. Zükür deyər, kömək olsa yaradan, tez qutardan bu sağalmaz yaradan. Mənim sözüm niyə gəlir yaradan? Əvvəldən öyrədir, ox ağa məni, xəngəl. Mən getdim, sən də gəl, üstündə də çəngəl. Aynur xanım, xəngəl bəyəndiniz? Mən deyim sizə, Telli xanım bu günləri çox böyük sababa batır. İnanın, haçandır mən belə xəngəl istəyirdim. Rusa bilirsiniz, sabah gedib yerəm, üstün gedib, aylar oldu, hələ xəngəl gedib yeməmişəm. Telli xanım bu an bizim gözəl efirdən sonra deyidi, tapışırmışam məkana, gözəl gidək xəngəl yeməyə. Dedim ki, birinci işim var, sonra dedim ki, yox, xəngəl deyə. İndi inanın, bir yandan bəlkə bir 5 dəfə, 10 dəfə Telli xanıma deyirəm, bir Telli xanım, böyük sababa batdınız, mən haçan istəyirdim xəngəl deyə. Çox sağ olsun, Telli xanım. Nuş olsun, nuş olsun, Aynur. Ona demək, amma az yiyirsən, Aynur, biraz çox belə az yiyirsən. 4 dənə yemişəm, 4 dənə nədir ki, Allah haqqı. Telli nə qədər yiyib, əsas məsələ. 30 dənə. Telli bir 20 dənə, 25 dənə, nə bilim, bax bu. Yalçın, sən yenə çəkirsən, ha. Nuş olsun, nuş olsun, hala xoşunuz olsun. Prosto burada yaxşı gürcü yeməkləridir. Bəlim, Aynura deyirəm, deyirəm, kupati gətirib, deyir, yox da uymuşam. Falan şey gətirək yox, haçapuri gətirək yox, sakiri gətirək yox. Telli xan, bir kebablar gətirsin. Ay, istəmirəm, Telli xan, bu da istəmirəm, istəmirəm, deyir, bax, bu xəngəlin deyir, dadını deyir, əşmək istəmirəm. Bəli. Bu nətər olar, dolça qırmaz bulaqların bir gözəlin sığal verib telinə, gül çiçəkdən kəmər bağla belinə, yönüm düşsə obasına elinə, kündə kəsib, qonaq edər xəngələ. Adam xəngəl görünə sonra hər şey deyəm. Xəngəldən sonra nə? Samavar çayı. Samavara nə deyərlər? Sən mənim bu dünyada devlətim varım, samavar. Səhər tezdən qaynamasan, yamandı halım samavar. Nəlbəkidə qaldı kərə, gedib gələn yox şəhərə, durum gedim tükənlərə, şirniyyət alayım samavar. Sənin çayını içməyəndə aşıqların səsi batır. İçində dambatı olan sazını kənara atır. Şairlərdə qayda budur, sözünün qiymətini satır. Mənim adım Ağacandı, sözlərim gördüm Ərcandı, bu sinəm dəriyə ummandı, gecə gündüz dərsim verib, bir göyüyü alayım samavar. Tanrıdan devlət istəmən bir gözəl otağım ola, İçində mərmər hovuzu, gözəl baxca barım ola, Gündə 10-15 aqlı ilə şaf gələn qonağım ola, Kəbablar da çəkləşəşə, qonaqlar düşə təşmişə, Bəlkə onda eşqə düşə, qaynaya zalım samavar, Eşq olsun samavarımıza. Gələfəm, bir gör bu xəngəlin üstündən, bu çay nəsər gedəcək, hə? Bu çay nəsər gedəcək, hə? Əla, əla gedir, o oğlanlar nə gedir, hər gecə.